Şahidim, şehrin müəllifi Gədəbəylərinin Paraçən kəndindən tanınmış həkim Zöhrəb Poladoğlu, şehir həsr olunub Paraçən kəndinin şəhidi bacım oğlu İlfaq Azadoğluna. Bu torpaq səninki, rahat yat, uyu, azadlıq carçısı olan şəhidim. Qan töküb torpağı vətən eyləyən, bu vətən səninki, uyu, şəhidim. Bu xalqın qururu, baş ucalığı, hər qarış torpağın sən azadlığı, gələcək nəslin həyat növrağı, qanı bahasına alan şəhidim. Unutmaz bu millət heç zaman səni, azadlıq uğrunda hücum səsini, üç rəngli bayrağın qırmızı rəngini qanınla boyayan mənim şəhidim. Başını uca tut şəhid atası, sən qürurla dayan şəhid anası, tək sənin deyil ki elin balası, yatdığın yer səcdəgahdır şəhidim. Nə qədər yazılsa bəs edən deyil, anana söylə ki, göz yaşını sil, bəxş etdiyin ömür Qarabağa yol, hər zaman mayak tək yanan şəhidim. Bu qısa ömrünlə tarixlər yazdın, ölümünlə ölməzliyə ucaldın, sən qorxmaz gidir adını aldın, qanla yazdın, Gədəbəyim şəhidim. Millətlər içində üzüm güldürən, fəxrlə hər yanda sözüm dedirdən, şanı qaytarıb özümə verən, Söhrabam, şərəfim mənim şəhidim. Söhrabam, şərəfim mənim şəhidim.